ile görüşte o cümleden Ermenistan'daki vaziyete de öz çıkışımda toxundum. Ancak onu bildirmek istedim ki o çıkış hadiselerden evvel edilmiştir. Yani benim şehit aileleriyle görüşüm hırdası saat 10:30'da baş tutmuştur ve Ermenistan'daki hadiselerden haberi ondan sonra ben tuttum. Ona göre istedim ki herkes bilsin ki benim şerhlerim bu hadiselerden evvel edilmiştir. Ancak hadiseler onu gösterdi ki ben tam haklıydım. Çünkü bugün Ermenistan öyle bir ağır durumdadır ki orada giden prosesler ülkenin devletçilik esaslarını böyle derece sarsıdır. Ve bunun günahkarları Ermenistan'ın evvelki ve indiki rehberleridir. Çünkü 20 yıl ərzində Kaçeryan Sarkisyan Xuntası Ermənistanı faktiki olarak uçuruma aparırdı ve böhranlı vəziyyətə getirip çıxardı. Ölkə demək olar ki, bütövlükdə müstəqillik əlamətlərini itirmişdir. Daha çox müstəmləkəyə bənziyirdi ve bunun əsas səbəbi işğalçılıq siyasətdir. Çünkü ne kadar çok onlar torpaqlarımızı işgal altında saxlamaq istəyirlər isə, o kadar da onlar asılı vəziyyətə düşürürlər. Və Ermənistanı biz ardıcıl olarak bütün beynəlxalq regional layihələrdən təcrid etmişdik. Ermənistanı iqtisadi cəhətdən sarsıtmaq, çöktürmək, təcrid etmək bizim siyasətimiz idi və mən bunu heç vaxt gizlətmirdim. Ve açık defalarla deyirdim ki, biz bu siyaseti o vaxta kadar aparacağız ki, torpağlarımız işgal altındadır. Ermenistan öz silahlı güvvelerini bizim torpağlarımızdan çıxartsın, ondan sonra bölgede işbirliği de olabilir, emektaşlık da olabilir ve bizim siyasetimizde değişiklik olabilir. Efsuslar olsun ki, ne evvelki junta rejimi, ne de ki 18. ilde hakimiyete gelmiş hükümet bizim bu çağrışlara kulağı asmadı. Yani eğer vaxtında kulağı assaydılar, bugün böyle rezil duruma düşmezler. Ermenistan'da indi tamamıyla böhranlı vəziyyət hüküm sürür. Mən onların daxili vəziyyətlə bağlı her hansı bir şerh vermək istemezdim. Prinsip itibariyle biz heç vaxt başka ülkelerin daxili işlerinə karışmırıq. Xüsusilə indiki bir həssas məqamda. Ancaq müharibənin nəticələri dəyişməz olaraq qalır və qalacaq. Və noyabrın 10-unda imzalanmış bəyanat icra edilir və tam icra edilməlidir. O bəyanatın müddəalarının böyük hissəsi artıq icra edilibdir. Ancaq elə məsələlər var ki, onlar indi müzakirə mövzusudur. Və ümid edirəm ki, Ermənistanda yaranmış vəziyyətə baxmayaraq noyabrın 10-unda imzalanmış bəyanat icra ediləcəkdir. Əks təqdirdə Ermənistan daha da ağır duruma düşəcək. Yəni, Ermənistan qarşısında seçim o qədər də böyük deyil. Onlar yeni reallıqlarla barışmalıdırlar, hesablaşmalıdırlar. Biz yeni reallıqlar yaratmışıq. 30 il ərzində bu məsələyle məşğul olan beynəlxalq qurumlar, eyni zamanda ayrı-ayrı ölkələr bizə açıq yaxud da ki, qeyri-rəsmi mesajlar göndərirlər ki, reallıq var, Azərbaycan müharibədə məqlub edilmiş tərəfdir, siz reallıqla barışın və çalışın ki, bu reallıqdan maksimum özünüz üçün məqbul variant seçin. Yani pis variantla daha pis variant arasında. Biz ise bildiğiniz gibi böyle çağrışları her zaman reddedirdik. Ve öz mövqeyimizden bir adım böyle geri atmırdık. Ve bunu ben açık beyan edirdim. İndi ise ben deyirəm ki, yeni reallık yaranıb. Ve bu reallığı biz yarattık. Ve bu reallıkla Ermənistan ve aynı zamanda bütün başka ülkeler barışmalıdırlar, hesablaşmalıdırlar. Ve Ermenistan arasında indi bir neçe seçim var ve onların arasında Ermenistan için en məqbul seçim 10 noyabr
bəyanatının müddəalarını icra etməkdir. Əks təqdirdə onlar üçün daha da böyük problemlər yarana bilər.